Səidə testlərini təqdim elə. Hansı mövzuya aid yazmısan Səidə? Küləyə qalib gələnlər. Küləyə qalib gələnlər mətni əsasında test qurmusan. Uşaqlar oxumusunuz mətni? Bəli. Gözəl. Buyur ana Səidə. Baxın testlərini. Oxu birinci sualı. Röportaj nədir? A. Hər hansı hadisə tədbiri haqqında yazılı və ya şifahi məlumat. B. Elektron hesablama sistemindən yaratmaq üçün istifadə olunan mikrosxem. C. Müayini aradan qaldırmaq. D. Heç biri. Rızalı desin. A. Düzdür? Bəli. Sonra Marşrut 3 nöqtə kilometr məsafəni əhatə etdiyi cümləsində nöqtələrin yerindən neçə kilometr olar? A. 30, B. 20, C. 21, D. 29. kim cavablandırar? Məryəm dinən. Düzdür? Xeyr. Daha kim? Zəhra sən cavablandır. 21. Düzdür? Afərin. Bitti. Səidə qızımız variantlı testi hazırlayıb. Səidə təqdim elə uşaqların yadında qalar. Hansı sözlər feili sifətdir? Aha. 1. Yazan şagird. 2. Sınmış boşqab. 3. Gülümsəyərək. 4. Qaçan at. 5. Gördükcə. 6. Bacardığın iş. Səidə variantları dinən. A. 3, 4, 5. B. 1, 2, 6. C. 1, 2, 3. D. 4, 5, 6. Maymun deyə bilərəm. Kim deyə bilər? Maymun deyir. Yadda qaldı. Bir də təkrarla, bir də təkrarla. Diqqətli olun uşaqlar. A. 3, 4, 5. B. 1, 2, 6. C. 1, 2, 3. D. 4, 5, 6. Mən deyim. Məryəm dinən. B variantı. Sən dinən. Ancaq B variantı. 1, 2, B variantı. Sən? B variantı. Nərgiz B variantı. Daha? Mən B variantı. Səidə variantını dinən. Düz deyirlər. Alqışlayın bir-birinizi uşaqlar.